Ölkədə sahibkarlıq ciddi şəkildə inkişaf edir, bir çox aspektləri var və bizə maraqlıdır ki, sahibkarlarımız xüsusilə də öz obyektlərini sığortalamaqda maraqlıdırlar. Bu kimi müraciətləri olur, yoxsa yox, yəni aktivlik dərəcəsi nə qədərdir? Təşəkkür edirəm sualınız üçün. Bəli, artıq 2011-ci ildən bu günə qədər daşınmaz əmlakın icbari sığorta növü qanunvericiliyə əsasən təmin olunmalıdır. İstər yaşayış, istər qeyri-yaşayış obyektlərində. Və son vaxtları, son aylara və illərə hətta nəzər salsa, baxsaq ki, hadisələr günü-gündən artır. Yanğın hadisələrini rastlaşırıq, partlayış hadisələri olur, təbii fəlakətlər və s. bu kimi xüsusi risklər baş verir. Və bütün bunlar təbii ki, zərərlə nəticələnir və arzu olunmaz bir hadisələr, bir hallardır. Və bunun üçün də dövlətimiz və qanunvericiliyi buna imkan verir ki, hər birimiz qeyri-yaşayış obyektlərimizi sığorta edə bilək. Bir il ərzində və bu xüsusi risklərdən də sığorta etdirmiş oluruq və bu son günlərdə bəli, artıq maraq, inam, mən deyərim ki, daha da artıb. Çünki hadisələr də artmışdı və bu baxımdan artıq sahibkarların, istər hüquqi şəxslər olsun, istər fiziki şəxslər artıq buna daha da can atmağa çalışırlar. Burada bir məqam da var, siz vurguladınız, hadisələrin sayı da artır, eyni zamanda son dövrlər sığortalıların da sayında bir artım görürük, qeyri-yaşayış obyektlərinin sığortasından söhbət gedir. Amma yenə də hadisə baş verir, müəyyən araşdırmalar aparılır və nəticədə bəlli olur ki, həmin obyektin sığortası yox imiş. Mənə maraqlıdır ki, bu obyekt sahiblərini sığortadan yayındıran məqamlar hansıdır? Heç bu barədə bir araşdırma aparmışıq mı? Bəli, bu əslində, belə deyim də, insanlar bəzən, əslində bu icbari sığorta növüdür və qanunvericinin müəyyən bir cərimələri də var. Fiziki şəxslər 30 manat, vəzifəli şəxslər 80 manat və hüquqi şəxslər üçün 200 manat cərimələr tətbiq olunur. Sadəcə sahibkarlar bəzən onu artıq xərc kimi düşünürlər ki, bu bizim üçün artıq xərcdir, tutaq ki, il ərzində 100 manat, 50 manat və yaxud daha yuxarı bir məbləq ödəməklə mən tutaq ki, bir müəssisəm üçün və yaxud da ki, fəaliyyət göstərdim hər hansı bir qeyri-yaşayış obyektləri üçün bir əlavə xərc hesab edirlər və sonda bir neçə müddətdən sonra bir hadisə baş verir. Artıq xərcin, mən elə demək istəyirəm ki, xərc bax odur, hadisə nəticəsində dəymiş zərər. Əsr xərc budur məhsəyə üçün, istər fiziki şəxslər olsun, istər hüquqi şəxslər. Yəni, bəzən insanlar üçün ki, əşk yox, heç bir hadisə olmaz, biz bunu etdirməyək. Və son vaxtlarda da bəzi hadisələr olub ki, partlayış hadisəsi olmuşdu bu yaxınlarda. Bu arada da məlum oldu ki, həmin obyektin sığortası yox imiş. Baxın, artıq sonra baş vermiş bir peşmançılıq heç bir fayda həqiqətən də vermir. Ona görə biz əvvəldən, bugün bizim üçün bir mühüm bir imkan var ki, biz hətta qeyri-yaşayış obyektlərində biz satdığımız hər hansı bir məhsulun və yaxud xidmət göstərdiyimiz bir obyektin içərisində olan bir əşyaları da hətta biz könüllü sığorta edə bilirik. Bu da bizlər üçün yaradılmış bir geniş bir imkandır. Üstünlüyüdür bəli. Qeyri-yaşayış obyektləri əsasən hansı risklərlə üzləşə bilərlər? Yəni, sahibkar hansı təhlükədən qorunmaq üçün öz obyektini sığortalamalıdır? Əsasən hansı risklər üzrə? Bugün çox vacib və mühüm risklər, xüsusi risklər olan yanğındır, partlayışdır. Xüsusilə regionlarda təbii fəlakətlərdir, yəni burada zəlzələdir, su basmadır, qasırğadır, fırtınadır və s. Və hətta uğurluq riskləri də bu təminata daxildir. Sadəcə burada xüsusi bir məsələ var ki, daşınmaz əmlakın icbari sığortası dedikdə içərisindəki əşyalar sığorta təminatına daxil deyil. Yalnız saydığımız bu risklər nəticəsində hər hansı bir hadisə baş verərsə, yalnız tikilinin özünə, tutaq ki, təmirinə, qapı, pəncərə, hər hansı bir konstruktiv elementlərinə təminat verilir. Yalnız icbari sığortanın üzrə buna təminat verilir və təbii ki, istər yaşayış olsun, istər qeyri-yaşayış olsun, mülkiyyətçilər istədiyi içərisindəki daşınar əmlakları da sığorta edə bilər, amma bu artıq könüllü sığorta növüdür və bunun da məbləğ çox böyük deyil. Əslində, daşınmaz əmlakın icbari sığortasının qiymətlərinə də, yəni sığorta haqlarına da nəzər salsaq, illi çox bir minimal bir məbləğdir, amma bunun qarşılığında qanunvericiliyin sığorta şirkətləri kifayət qədər böyük bir təminat verir və xüsusi risklərdən təminat verir. Onun görə bunun olunması mən hesabəm ki, çox zəruri bir məsələdir. Yaşayış obyektlərinin sığortasına baxanda görürük ki, tariflər həm də bölgələrə görə dəyişir. Bizə maraqlıdır, qeyri-yaşayış obyektlərinin sığortası baxımından hansı fərqlər mövcuddur? Məsəl üçün, Gəncədəki qeyri-yaşayış obyekti ilə Bakıdakı qeyri-yaşayış obyektinin sığortasında xüsusən də tarifdə bir qiymət fərqi var, yoxsa yoxdur? Sadəcə obyektin dəyərində fərq var. Amma Bakı şəhərində, ümumiyyətlə, daşınmaz əmlakın icbari sığortası dedikdə, həm yaşayış, həm qeyri-yaşayış, siz qeyd etdiyiniz kimi nəzərə alınır. Yaşayış obyektləri, yəni mənzillər daha doğrusu, yaşayış
fərdi yaşayış evi olsun, istər mənzillər olsun. Burada Bakı şəhərində standart olaraq 50 manat təşkil edir. Daşınmaz əmlakın icbari sığorta növü. Gəncə, Sumqayıt, Naxçıvanda 40 manatlı sığorta haqqı və digər şəhər və rayonlarda 30 manat təşkil edir. Amma qeyri yaşayış obyektləri, siz qeyd etdiyiniz kimi, burada artıq standart sığorta haqları yoxdur. Burada sadəcə obyektin dəyəri müəyyən bir xüsusi sığorta tariflərinə vurularaq hesablanır sığorta haqları. Bu sadəcə fərqlər nədə ola bilər? Orada obyektin yerləşdiyi ünvandan, tutaq ki, Bakı şəhərinin mərkəzində obyektlər daha yüksək qiymətlidir, tutaq ki, digər Bakının digər kəndlərinə doğru getsək və yaxud da ki, ümumiyyətlə, Azərbaycan Respublikasının digər bölgələrinə biz nəzər salsaq, orada obyektlər, yəni qeyri yaşayış obyektləri qiymət olaraq biraz aşağıdır. Amma hər bir halda biz onun hesablanması üçün onun yerləşdiyi ünvan, franşiz azad olunma məbləği hesablanır, nəzərə alınır və obyektin təyinatı da orada xüsusi rol oynayır. Tutaq ki, hər hansı bir satış və yaxud xidmətlə məşğul olan bir obyekt isə onun sığorta haqqı nisbətən aşağı olur. Əgər yanacaq doldurma məntəqəsi daha riskli bir kateqoriyalı bir təyinatı olan qeyri yaşayış obyektidirsə, artıq burada sığorta haqqı nisbətən fərqli olur, yuxarı olur. Amma yenə də hər bir halda biz ümumi baxanda verilən təminatın qarşılığında sığorta haqqları çox aşağıdır bugünkü gündə. Emil bəy, sözü gedən sığorta növü ilə bağlı dələduzluq halları aşkarlanır mı? Çünki biz dünya mediasında, mətbuatında bu xəbərlərə rast gəlirik. Bilmirəm, Azərbaycanda vəziyyət necədir? Təəssüf hiss ilə qeyd etmək istəyirəm ki, dələduzluq halları əslində bütün sahələrdə var və bu sığorta sahəsindən də təbii ki, yan keçmir. Amma biz biraz arxayınlıq ki, artıq sığorta bazarı Azərbaycanda da kifayət qədər bir yerə gəlib çıxıb. Burada həm satışı biz deyə bilərik, eyni zamanda bizim xüsusi ekspertlərimiz var ki, hadisələr olur və hadisələrdən sonra onlar baxış keçirlər obyektə və orada xüsusi ekspertlər var ki, onun bilərəkdən, bilməyərəkdən olunmasını müəyyən edə bilirlər. Hətta yanğının tutaq ki, hardan qaynaqlandığını, tutaq ki, hadisə tutaq ki, bir seismik zonada yerləşən bir obyektdir. Orada bir əvvəldən bir tutaq ki, bir hər hansı bir zədə var idi bir obyektdə, tutaq ki, bir çat var idi və s. Onu ekspertlər çox rahatlıqla müəyyən edə bilir. Biz çalışırıq ki, bu belə deyək də, bu neqativ halların qarşısını ala bilək. Amma təbii ki, az da olsa belə bir hallarla rastlaşa bilirik. Hələ ki, obyektini sığortalamayan sahibkarlar da bizi izləyirlər və sığortalılar da güman edirəm ki, bizə diqqətlə baxırlar. Mən bir sahibkar olaraq, misal olaraq öz adımı çəkirəm. Obyektimi sığortaladım, tarif nədirsə onu ödədim və iş elə gətirdi ki, bir il ərzində bir dəfə yox, üç dəfə, dörd dəfə risklə üz-üzə qaldım, bir hadisə baş verdi. Maraqlıdır, hər dəfəsində zərər qarşılanırmı? Ümumiyyətlə, bu proses özü necə tənzimlənir? Mən daşınmaz əmlakın icbari sığorta növü, mən deyərdim, yeganə sığorta növlərindən biridir ki, ona verilən bir təminat var, təbii ki, istər qeyri yaşayış olsun, istər yaşayış olsun. Verilən təminat bir il ərzində tam olaraq qüvvədə olur. Əgər bugün hər hansı bir hadisə baş verdi, tutaq ki, dəymiş zərər müəyyən oldu 5000 manat, ödəniş olundu və sabah yenidən təminat verilir. Müqavilə bitənə qədər, bütün müqavilə demək olar ki, bir il ərzində bağlanır və müqavilə bitənə qədər hər gün eyni təminat verilir. Yəni, hər hansı bir hədd yoxdur ki, bura qədər ziyanı ödəyirik? Hədd bilsin necə, sığorta məbləği var hər bir müqavilədə. Tutaq ki, Bakı şəhərində mənzilimi icbari sığorta etdirdim, 25 min təminat verir. Yəni, 25 min manata qədər təminat verir. Eyni avtomobildə olduğu kimi də. Tamamilə doğrudur. Amma 25 min manat təbii ki, keçərsə artıq ödəniş olunmayacaq. Və bu 25 min manat bugün üçün təminat verilir. Yəni, bugün mən tutaq ki, istifadə etdim, təminatım bitdi. 3 ay sonra yenidən mənzilimə hər hansı bir zərər deyə bilərsən, yenidən təminat olur. Fərq etmir, 3 gün sonra da olur, 1 gün sonra da. Bu 25 min təminat müqavilə bitənə qədər, yəni 1 il bitənə qədər hər gün verilən bir təminatdır. Yeganə sığorta növlərindən biridir, siz qeyd etdiniz, daşınmaz əmlakın icbari sığorta növü, eyni zamanda avtonəqliyyat vasitələri sahiblərinin mülki məsuliyyətinin icbari sığorta növü. Hər iki sığorta növündə sığorta məbləği müqavilə bitənə qədər hər gün yenilənir və bərpa olunur. Sizin danışdıqlarınızdan onu anlayırıq ki, həm yaşayış, həm də qeyri-yaşayış obyektlərinin sığortalanması çox vacibdir. Təhlillər bunu deməyə əsas verir. Və sözü gedən sahə ilə bağlı geniş təbliğata da ehtiyac var. Yəqin müəyyən tədbirlər görürsünüz. Son yenilikləri bölüşərdiniz. Mən ilk növbədə istəyirəm sizə təşəkkür edim ki, artıq siz bir neçə dəfədir ki, bu məsələni işıqlandırırsınız, gündəmə gətirirsiniz və sizin kimi digər mediada kanallar da yəni bu məsələni gündəmə gətirir. Biz öz tərəfimizdən müəyyən bir reklamlardır, təlimlər də keçirik və s. Yəni biz bu sahədə müəyyən bir işləri aparırıq. Amma insanlar bunun icbari olduğu üçün yox, mən istəyirəm ki, təminat olaraq əldə etsinlər ki, bugün baş verən hadisələr onu göstərir ki, bəli, bu hallar arzu olunmazdır.
Amma biz sığorta etdirsə rahat yaşaya bilərik. Yəni sığorta əslində bizim xərcimizi artırmır. Əslində bizim üçün rahat yaşamaq tərzimizdir. Biz sığorta əldə edirik. Baxın, tutaq ki, mən bir misal istəyirəm bu məqamda çəkim. Tutaq ki, mən hər hansı bir qeyri-yaşayış obyektim var, hər hansı bir sahibkarlı fəaliyyətlə məşğulam. Tutaq ki, mənim obyektimdə bir 100 min manatlıq bir məhsul satışı həyata keçirəm və ambarımda və yaxud maqazinimdə bir 100 min manatlıq məhsulum var və hər bir məhsulun qiyməti 10 manatdır. Tutaq ki, maya dəyəri. Mən bunu satıram 12 manata, 13 manata və mən sığorta etdirsəm, siz təsəvvür edin ki, 10 manatlıq maya dəyəri olan bir məhsulun üzərinə cəmi 3 qəpik pul gəlir illik. Baxın, görün nə qədər minimal bir məbləğ. Bu mənim üçün bir sahibkar üçün, mənim üçün və digər sahibkarlar üçün böyük bir məbləğ deyil. Amma hər bir məhsulun üzərinə illik cəmi bir dəfə 3 qəpik gəlməklə mən tutaq ki 100 min manatlıq təminat əldə edirəm. Baxın, fərq budur. Əslində biz bunu anlayıb sığorta etməyimiz gərəkdir.